Rəhman və mərhəmân Allahın adı ilə. Salam hörmətli izləyicilərimiz. Kanal 14-ün efirində Kərbəlanın sədası verilişində hər birinizi xoş gördük. Bugünkü mövzumuz Kərbəla məktəbi. Allah vadisinə aparan yoldur. Qonağımız ilahiyatçı filosof Hacı İlqar İbrahimovuldu. Hacı xoş gəlmisiniz. Təşəkkür edirəm əzrəbimizin adı ilə və Allahdan istəyirəm ki bu Muhərrəm səfər əyyamı boyunca bizlər inşallah bu məktəbin içində olan mühüm dərsləri və ibrətləri götürək. Həyatımız Allaha bəndəliyət tərəf addım-addım irəliləmiş olsun. İnşallah dəvətimizi qəbul edib gəldiyinizə görə biz də təşəkkür edirik. Hürüz. Hacı, ümumən Kərbəla dedikdə Kərbəla sizin üçün nədir və Kərbəla sizi sizin üçün nəyi tərənnim edir? Təşəkkür edirəm suala görə. Çox önəmlidir biz biz mövzuda danışarkən, bir mövzunu yaşayarkən hə. onun neyliyini düşünək. Təəssüflər olsun ki, bir dünyada yaşayırıq ki, bəlli klişələr, bəlli trendlər, bəlli stil tiplər ortalıqda olur. Bədən insanı üçün düşünmür. Bir şeylər edir, amma niyə edirə düşünmür. Bir növ insanın qavrayışına təsir göstərir Bəli, və, və bir obraz yaradır. Tamamilə doğrudur. Və Kərbəla nədir? Aşura nədir? Aşura yalnızca bir gün deyil. Kərbəla yalnızca bir coqrafiya deyil yalnızca bir hüzün deyil. Bu yalnızca bir qəhrəmanlıq da deyil. Bəli. Bu yalnızca bir kədər də deyil. Bu yalnızca bir fədakarlıq da deyil. Bu hətta hərəkət də deyil. Biz böyük İslam alimlərinin vuruluşlarına diqqət etdikdə görürük ki, onlar bu mövzuda təhlillər apararkən deyirlər ki, Kərbəlanı sırf bir hərəkət kimi təqdim etmək Kərbəlanı məhdudlaşdırmaqdır. Kərbəla hadisədir. Kərbəla özündə bütün bu dediklerimizi cəmləşdirən bir hadisədir. Əgər biz istəsək bu haqqda dərinlənə bilərik və Kərbəlaya bir tərif verək, bir definisiya verək ki, Kərbəla nədir? Dünümüzün böyük İslam alimlərindən olan Allama Mir Vaqili cənablarının baxışı ilə yanaşsaq, Kərbəla məktəbi Allah vadisinə bizləri aparan bir əslində bir məktəbdir. Hı, yəni bütün mövzunun mahiyyətində budur ki, Həzrət İmam Hüseyn əleyhissalam öz yara Ənsarı ilə, öz əzizləri ilə, öz balaları ilə, öz Əhləbeyti ilə, hər bir əzizi ilə yola çıxır. Və bütün hərəkətləri və bütün davranışları bütün müstəvilərdə Allah vadisinə dəvətdir. 2 qarşı-qarşıya bir diyanan cəbhə var. Bir tərəf zülmət, bir tərəf nuraniyyət. Bir tərəf batil, bir tərəf haqq. Və Kərbəla və Aşura bütün zamanlarda bütün insanları, bəşəriyyəti, xüsusən də iman əhlini Allah vadisinə təkrar-təkrar dəvət edir. Hətta böyük irfan sahibləri deyirlər ki, Əşuranın bir həqiqəti var. Kərbəlanın, Məhərrəmin bir Allah qatında, bir mələkût alamında bir həqiqəti var. Hər il o həqiqətin bir təzahürü yerə enir. Və hər il insanlar bəşəriyyətin imkanı var. İmam Hüseynə (aleyhissalam)ın karvanına bu təzahürlə daxil olsunlar o həqiqi Aşuranın, o həqiqi Mərhərrəmin içindəki yerini müəyyən etsinlər. Əhləbeyt (aleyhissalamların) mübarək nicat qəmsinin sərnişini olsunlar. Ona görə Məhərrəm səfər əyyamı addım-addım qaranlıqdan işığa doğru addımlamadı. Addım-addım dövrün imamı Əziz mövlamız Əccel Fərəcəhumun o ilahi projesində yer almağa tərəf addımlamaqdır. Addım-addım dövrün intizar fəlsəfəsini duyub Əziz İmamın xidmətində olmağa çalışmaqdır inşallah. İnşallah. Hacı vurğuladığınız kimi zülmətdən nura doğru. Hə. Yəni Kərbəla hadisəsi bir növ həm tarixin gedişatında ilahi təqdiratın gedişatında bir nöqtə idi ki, baş verdi, vaqe oldu. Bəs bunun mütləq ki hər bir şeyin başlanğıcı var. Bəli. Təkçə əvvəli və sonu olmayan Allahdır ki, bilir ki, bəli. heç bir vəsfilə vəsf olunmaz ki, o vəsf başqalarına da aidddir. İlahi dinlərin başlanğıcı təbii ki Allahın anbiyası ilə, bəli, peyğəmbərləri ilə onlardan sonra onların övliyaları ilə övsialarına vəsillərinə davam eləyir. İstəyirəm bir növ deduksiya edib keçmişə qayıdaq. İlahi peyğəmbərlərin ən əsas missiyası Allah tərəfindən, yəni bir növ həm səmavi baxış, həm bəşəri baxış, amma din səmavi olduğuna görə istəyirəm bir səmavi baxışla Allahla peyğəmbərlərinin missiyası və ondan sonra övliyalarının, vəsillərinin və təbii ki, imamətin nö olub əsas. Aytdım. Baxın, biz bir də nə böyük tablo kimi baxa bilərik, bəli. Bir də o puzzle-ların hissələri kimi baxa bilərik, bəli. Təəssüflər olsun, bəşəriyyət xüsusən son əsrlərdə lokal baxışa yönəlib. Məhdud. Məhdud, lokal, fraqmental ümumiylə yaşadığımız postmodern dövrün də Problematikasından biri budur əslində ki, beş əriyət lokal problemlərlə məşğuldur. Fraqmental problemlərlə məşğuldur. Və bu gün böhran yaşanır. Hı -hı. Ki nə baş verir? Nə deyək? Hara gedib çıxaq? Bir qeyri-müəyyənliyi dünyası, COVID bir tərəfdən gelib çıxıb, böyük-böyük bir geosiyasi tektonik hadisələr, müharibələr və s.lər, hər şeydə belə baxsaq uğur güyə var mikro alam, makro alam, kəşflər və sər. Amma insan, insanla bağlı bir böhran var. Mən kiməm? Mən nə üçünəm? Və bütün Allah elçilərinin, bütün ənbiyanın, bütün peyğəmbərlərin, bütün övliyanın, bütün övsiyanın, bütün imamların missiyası budur. Bütün vaxtlarda, bütün zamanlarda. Bir mən fərz bir mətaliə edirdim. Əli Baba böyük corporationun e, texnologiya direktoru Wan e, Van Sen bir Çinlidir ve o der ki bu bu hal hazır ki sivilizasyon epohanın e, halını ifade etme istesek biz onu men onlineam sözünden ifade edebiliriz. Ben hmm. online değilse değilimse men yokam. E, Bakın ama Embiya ilk insanın döneminden başlayarak Adım addım attım. Təkamülü artır, artır, artır. Həzrəti Nuh əleyhissalamın dövründə beşəriyyət er bir cəm halında, bir komyunitidə, bir bilge yaşayış qaydaları ilə yaşamğa təkamülünə gəndə çatır. Yavaş-yavaş artıq oyun qaydaları, ilahi qaydalar və sair inkişaf edir. Gəlir çatır ki, Həzrət İbrahim əleyhissalamın dövründə bir bütünlüyən bir, bir mahiyyət ortalığı qoyulur ki gelir Hz. Musa aleyhisselam, Hz. İsa aleyhisselam ve nihayet yəni, sonuncu peygamber Hz. Resulullah sallallahu aleyhi ve sellem. Bütün bu biz prosesin hepsini izlesek ve ister ilk dövr Hz. Adem aleyhisselamın dövrü ve o vaxtın insanları, ister Hz. Nuh aleyhisselamın dövrü, ister Hz. İbrahim aleyhisselamın dövrü İster həzrət Məsih salamın dövrü, ister həzrət İsa (aleyhissalam)ın dövrü, ister həzrət Rəsulullah (sallallahu əleyhi və səlləm)ın dövrü, düz qiyamətə qədər bütün bu misya aktualdı. Nədir o? Qəflət etmə. Varlıq baxımından oflayn olma. Bu gün bəşəriyyət gəlib çatıp ki, texnologiya olaraq, texnologiya olaraq oflayn olsan məhv olacaqsan. Onlayn olmalısan ki, yaşaya biləsən. Evet. MBR deyir ki, sən insan olaraq, varlıq olaraq bax texnoloq dövrdə yaşayacaqsan, postmodern dövrdə yaşayacaqsan, ondan öncə modern dövr, ondan öncə orta əsrlər, ondan öncə e ta irəliyə gedək ilk insana qədər fərqi yoxdur. Sən hardasans, necəsən, hansı vəziyyətdəsən, quyunun dibindəsən, fərq etməzsən. Göyə uçmusan, Marsdasansan, sən fərqi yoxdur hansı generationdansan, hansı növ Təbəqədən sən, e, yaşlısən, orta nəslsən, cavansan, gəncsən, sənin insan olaraq bir dənə missiyon var. Sən nə üçün səni unutmuyasan? Sən Allah huzurundasan. Sən Allah huzurunda olmağı unutmuyasan. Bütün peyğəmbərlərin missiyası əslində budur. İnsan qaranlıqda qalma. Qəflət etmə. Ayıl, diril, özvə sahibcək. Sen hele hele yaranmamsan. Evet. Bütün bu varlık alemi sene göre yaranıp sen özünü keşfet. Sen özünü keşfet. Sen laneti şeytanın iblisin vadisinden çık. La ilaha illallah. Sende o vadeden çıkıp evet. Allah vadisine dahil olmazdı. Ve bütün embiyanın misyası bu. Ve bütün övliyanın misyası bu. Ve bütün imamların misyası bu. Zamana göre, vəziyyətə göre, duruma göre her şey değişir. Ve günümüzde de. Günümüzdə də əziz Məvlə Əcil Fəricaxumuzun əslində bir intizar dövrünü yaşayırıq. Faktiki olaraq bu intizar dövrəmənin qısça formula ilə desək ki, missiya nədir? Nə etməli? Biz qaranlıqdan işığa keçməliyik. Biz faktiki olaraq, faktiki olaraq lənətli şeytan İblisin vadisindən çıxıb Allah vadisinə daxil olmalıyıq. Və bu işıqda biz Kərbəlaya baxdıqda, bu işıqda biz Aşuraya baxdıqda biz görürük ki, Həzrət İmam Hüseyn əleyhissəlam düz qiyamət gününə qədər bütün özündən öncə olan Allah nəbilərinin, övlialarının hamısının missiyasını öz qanı ilə, öz mübarək varlığı ilə sığortalayır. Qiyamət gününə qədər sığortalayır ki, bəşəriyyət üçün hər zaman diri bir ünvan olsun. Hmm. Və o ünvana baxdıqda sirkələnsin və tərpensin. Və biz indi məhərrəm səfər əyyamında belə bir xoşbəxt fırsətinin içindəki aylaq diriləyik. Bu ilahi vadiyə tərəf hərəkət lä nədir? İnşallahcə. Yəni bir növ Kərbəla və İmam Hüseynin bu getdiy yol insanın öz yaradılış həqiqətinə qayıtmasıdır. Bəli. Öz fitrətini proqramına qayıtmasıdır Bəli. ki, insanın cəm olması, insan cəmiyyətinin və Allahın nicat yoluna qədəm qoyması insanın öz içindən gəlməliydi. Yəni daxilən kimsə kənardan ona Yəni bunu bu şəraiti yaratmamalıdı. Yəni insanlar cəm olduqca artıq öz fitrətlərinə uyğun olaraq Allaha doğru səyrə çıxırlar. Bəli. Hacı, bəs bu səyrin bəndəliyi təbii ki, bizim dinimizdə tarixi Məkkə dövrünə, Bəli. Mədinə dövrünə gedir. Məkkə və Mədinə dövrünü ki, bütün Kərbəla hadisəsinin müqəddiməsi olan proseslər Bəli. ki, Bəli. oradan başladı. Bütün həm ideoloji cəhətdən həm sosioloji cəhətdən, həm iqtisadi cəhətdən. Yəni bu hansı ordakı gələn proseslər idi ki, Kərbəla hadisəsinə gələnə qədər cəmiyyət artıq bir növ tənəzzül etmişdi. Elita tənəzzül etmişdi. Necə oldu ki, Qureyş tayfası kimi böyük bir qammuna ki, orada bir çox ailələr, nəsillər var idi, bu qədər insan axınının içində Allahın dini bir növ kənarda qaldı ki, Necr axın baş verdi ki, Aynen. nəticəsində Kərbəla oldu. Zəhmət olmasa bu açıqda. Təşəkkür edirəm suala görə. Bu çox kifayət qədər biz Aşuranın baş vermə qınasiyologiyasının köklərini anlamaq üçün biz Məkkə dövrünə baxmalıyıq. Mütləq. Biz Mədinə dövrünə baxmalıyıq. Biz e, Yəsribin Mədinələşmə dövrünə baxmalıyıq. Biz Səqibən Səqifədə nə baş verdiyə diqqət etməliyik. Məkkə dövrü. Mhm. Allah bir ödəlçisini göndərər. Peyğəmbərimiz özünün bütün gözəlliyi ilə, bütün varlığı ilə, bütün o hər mənada alilikləri ilə qəlbləri fəth etməyə başlayır. Bilallar, əbazərlər, əmmarlar, əmmarlar. Amma burada bütün bu etap Əmirül Möminin Həläləyə salamın Əhazrat Xadicənin ilk səmimi hələ heç kim qəbul etmədik bir anda peyğəmbərə etimad eləməsi, inanma, gün əmin idi. Bunu əmin kimi tanımışlar və əmin kimi tanınan bir insanı bir gün dilindən eşidirlər ki, o Allah elçisidir. Bə. Və qəlblər fəth olunur. Qəlblər fəth olunur. Bütün dünyada ən ciddi mövzulardan biri, müzakirə mövzularından biri budur ki, İslam necə yayıldı? Bəli. Və bu önrə bu fenomen haqqında dünyada araşdırmalar gəlib çatır ki, bu ağır güclə yayılmadı. Bu yumşaq güclə, soft power ilə yayıldı. Bəli. Soft power formatıyla yayıldı. Yəni peyğəmbərimiz qəlbləri fəth etdi. Və bunun müqabilinə, bunun qarşısına çıxmaq istədilər. Bir tərəfdən peyğəmbəri gəldilər sənə nə lazımdı? Düşündülər özləri kimidi? Bəli. Pul, mal, başqa imkanlar, başqa fürsətlər, falanlar. Digər tərəfdən gedənləri firnikləndirmədən qabaq qorxuddular və s. və bu kimi alınmadı. Alınmayan da bu qəlblərin fəthi davam etdi. Davam etdi və bir gün hicrət. Hicrət. Onlar bu fiziki hicrətdən öncə Əbəl içlərindəki qaranlıqdan Hz. Peyğəmbərin sallallahu əleyhi və səllamin gətirdiyi o nura tərəf hicrət eləmişdilər. Bəli. İndi fiziki hicrətin vaxtı çatdı. Nəzərdən əmələ. Artıq bir mərhələ idi ki, bunlar qaranlıq Məkkədən, zulmət basmış Məkkədən getdilər Yəsribdə ki, işıq saçmağa başladı və Yəsrib işıq saça saça Mədinəyə çevrildi. Yəsribin mədəniləşməsi baş verdi və Yəsribin mədəniləşməsi baş verəndən sonra bu proses getdi, inkişaf elədi və s. bütün bu mərhələlərdə Məkkə dövrünə diqqət etdikdə ixtilas var. İyisar var. Hər kəs fərqində idi ki, bu mərhələdə hansızsa bir dividendlər, hansızsa bir e, bələdmiy olarsa, maddi mənfəətlər və bu kimilər hələ gözlənilmir. Bəli, o zamanlarda e müxtəlif niyyətlərlə də qatılanlar olur amma çoxluq halis niyyətlədir. Bə və bu hicrət baş verir. Hicrətdən sonra artıq 2 dənə fərqli toplumun bir qardaşlaşması baş verir, bir gələcəşməsi baş verir və birgə yaşamaq zamanı qaranlıqdan işığa keçid. Cəhiliyyət dövrünün qaranlığından Allah vadisi Mədinəyə keçid baş verir. Bə Cahiliye, beden bizim dilde diler cahil adam zat. Cahiliye e, insanın edepsizliğini tekehat etmiyor. Öyle. Cahiliye hansı vakit ki Allah nuru sönürse Həmen zaman toplum cahiliyyə toplumuna çevrilir. Müasir dövrün, modern dövrün, postmodern dövrün özünün cahiliyyəsi var. Biz hal-hazırda postmodern dövrün, ondan öncə modern dövrün, cahiliyyə dövrünü yaşayırıq. Amma bu dövrün, bu cahiliyyə dövrünün artıq bütləri latu uzzalar deyil. Bəli. Bu dövrün bütləri bir başqadır. Bu dövrün bütlərinə biz baxdıqda, trendlərə baxdıqda görəcəyik şoulardır, görəcəyik E, karyera adı, görecey, cürbəcür mövzulardır, tamam fərqli insanı Allahdan uzaqlaşdıran. Mahiyyət eynidir, amma format dəyişir. Format dəyişir. Nümunələr dəyişir. Bu, lat uzzalardan uzaqlaşıb Allaha tərəf gəlməkdən getmir söhbət. Bu gün Allahdan başqa olan bütün nəsnelərdən uzaqlaşıb Allaha tərəf gəlmək lazımdır. Və ondan sonra Mərhələ-mərhələ, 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 mərhələ-mərhələ hansı etapdakı keyfiyyət inkişaf edirdi, Mədinədən Nuraniyyət saçırdı. Amma bir mərhələlər gəlir və o etapda, xüsusən peyğəmbərimizin, əziz peyğəmbərimizin vəfatından sonra ümmət öz imtahanını verə bilmir. Bəli. Verə bilmir. İlk növbədə də qədirxummdan başlayır bu. Hə. Yox, çox haqlısınız, mən ə, Orij seyda bir dönüş etmek isterdim. Bakın bir var bu hakkında peygamber xəbərdarlıq etməyib. Bu hakkında bilgi verməyib. Yox he peyğəmbər hər fürsətdə bəyan edir ki, məndən sonra mövzu bitmir. Yerlən döyün bağlansın təmin olunacaq. Allah hüccəti davam edəcək və hər zaman qaranlıqdan çıxıb nuraniyyətə getmək üçün mövcud şərait olacaq. Və qəd ruhumda peyğəmbər veda həccində hər kəsə elan edir ki mən sizin mövlanızamsa, mən sizin böyünüzəmsə, mən sizin hər şeyinizəmsə Əli də sizin üçün odur. Yəni qiyamət gününə qədər siz Əmirəl-Mümin Əleyhissalamdan başlayaraq ilahi imamlar olacaq. Yenə də misya, nəbilərin misyası onlar davam edəcək. Qaranlıqdan işığa keçirtmə. İlahi vadiyə dəvət. Və İnsanlar lebbeyktir. İnsanlar qəbuludur. Bəzən bu hissə çox kədərlidir. Böyük İslam alimlərindən biri deyir ki, Qədirxumun müsibəti Aşuranın müsibətindən ağırdır. Çünki Qədirxumda o qədər say gəldi lebbeykti idi. Bəli. Axırda Əli xanənin qaldı. Bəli. Amma Aşurada kim lebeq dedisə sona qədər canı ilan, ruhu ilan, şey ilə, ruhu ilə, hər şeyi ilə həbibibinin məzahirlər bunlar sona qədər oldular. Bəli. Və bu mənada Qədirxumun dramatismi daha ağırdı. Dramatismi faciəviliyi baxımından. Bəli, və Qədirxum kimi bir hüccətin tamamlanması baş verməsinə rəğmən bu gün deyirlər ki, Aşura nədir? Bu gün təəssüflər olsun. Bu gün Dəvlət florosu Azərbaycan toplumda ənənəvi klişelər ortalığı atılır. Məhrəmə 2 həftə qalmış başlanır. Toylar olmaz. Sifarişli mövzularda bu mövzu aktuallaşır. Necə ki qurbanlıqdan qabaq qurban bayramından qabaq başlanır ki, vegetaryanlıq həvəsi. İl boyu adamlar ət yeyir, qoyun əti yeyir, kəbabını yeyir. Qəşənqəcə də steykini yer, qızardır, heç yadına düşmür bunun vəsayərlə. Və bu kimi Qurban bayramı gələndə birdən birə yadına çür ki, ay aman e, belə hela və lənəti şeytan boşdurmur. Evet. Məhərrəm səfəri əyamında öncəsi lənəti şeytan boşdurmur. Deyir, aha, gəl bir az qurdalayım. Bu, deyim niyə toy eləmirsiz? Niyə din rəjney eləmirsiz? Niyə filan eləmirsiz? Adam sənə nə? Biri inancılıdır. Bu cürdü Azərbaycan insanı tarixən Yeganə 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 xalq olaraq büs bütün yeganə nümunədir ki Məhərrəm səfər əyyamında peyğəmbərin pak əhləbeytinin ehtiramını saxlayır. Bəli. Harda yaşamasından asılı olmayaraq Bəli. istəyir Azərbaycanında, istəyir İqdırında, istəyir San Fransiskaya köçsə, istəyir Strazburga köçsə, soruşur, adam nə namaz qılır nə falan, deyir ıı, o Əyəm nə vaxt bitir? İnsanların ilərində ən maraqlandığı mövzu məhərrəmnin nə vaxt girir? Ərbəin və səfər nə vaxt bitir? Çox maraqlıdır. Reyyət eləyir. Bəli. Və bu eşqdir əslində. Həmin mövzudur ki, indi biz gəlib çıxırıq ki, bilirlər bu iki Əhməy oğlunun mövzusudur. Ay nə Əhməy oğlu? Tam ciddi bir mövzu. Nə Əhməy oğlu? Bu 2 dənə düşüncənin qarşı-qarşıya gəlməsidir. Bəli. Bir düşüncə haqq, sevgi Məhəbbət, isar obrəd şüncə yalnızca maddiət, batil bir düşüncə. Və qədirxunda tamamlanır hüccət ki, baxın, məndən sonra bu cür davam edin. İlahi vadiyə getmək istəyirsinizsə, ilahi vadidə yaşamaq istəyirsinizsə, ilahi rəngdə yaşamaq istəyirsinizsə, imamlar var. Onların ətəyindən yapışın. Amma təəssüflər olsun ki, peyğəmbərin vəfatından sonra nə baş verir? imtahanlı ümmət verə bilmir. Beləliklə Mədinə ilahi vadidən çıxır, imperatorluğa çevrilir. İslam tarixinin qırılma nöqtəsi. Beləliklə, beləliklə, beləliklə o mənəvi mühüt çıxır və menfətçi bir dırnaq arası pragmatik bir mühüdəmərə gəlir. Beləliklə Mədinə yeniden Yesribe çevrilmeye başlar. Ve Medine Yesribe çevrilmeye başladıkça etap etap ora qədər davam edir ki Amir el-Müminin kimi bir dənə duha. Amir el-Müminin ki yerlən göyün bağlamasının təminə olan ilahi hüccət hani nə şun olur? Bəli. Ora qədər tənəzzül edir toplum ki deyillər biz Hz. Zehra salamullah aleyhinin ağlama səslərinə dözə bilmirik və Beytul Ehzan müsibəti meydana gəlib çatır. Bədinədə Yəsribliləşən toplum bunlar demir ki, nəyə niyə Hz. Zehra salamullah aleyha peyğəmbərin gözünün işığı, qəlbinin meyvəsi, kövsər olan Həsənin Anası olan, ümmetin anası olan Hz. Zehra sallallahu aleyha niye kederlidir demir, der bu sestən yoruldu. Beytul Ehsan meydanına çıxır. Aşura bir günə əmələ gəlmədi, Kərbəla bir günə əmələ gəlmədi. Aşura Kərbəla meydanına gələnə qədər mən isə Qifədə o Cəhiliyyət dönüş baş verdi. O kibr, o Təkkəbbür o mən mən mənlər başlandı. E, Ondan sonra Əmirəlmöminin xanə-neşinliyi dövrü başlandı. Ondan sonra Beytul Əhsan müsibəti başlandı. E, Ondan sonra bu müsibətlər davam etdi. Əmirəlmöminin Əleyhəssalamın -əl -əl hər tərəfdən, bir tərəfdən pula görə, malə görə başa düşməyənlər, digər tərəfdən Nifaq salmaq üçün üstünə gedənlər, digər tərəfdən sadə ləv avam müqaddəslərdir, nəqaras müqaddəslər. Bir çox fikirlərin, maraqların toquşduğu nöqtə. Bəli. Bunlar Əmirəl-Müəminin ilahi vadiyə dəvətini əngəlləyə istədilər. Sonun oldu, sonu boldu ki, İmam Həsən əleyhissalamın dövründə də bu qəflət, bu cahillik dərinləşdi. Ondan sonra Bu illərə qədər çatdı ki, Həzrət İmam Sənə Əleyhissəlamın alşurası yaşanmalı zərurəti yarandı. Çün Mədinə artıq yasrıbləşdi. Çünki Mədinə ilahi toplumdan çıxıb bir Əmevi cahiliyyəsinə tərəf sürükləndi. Niyə bu baş verdi? Çünki Mədinədə Mədinədə formalaşmış, yetişmiş İslam elitası başqarışdı özünü unutu elitanın başı qarışanda elitanı özünü unudanda qəflət eliyəndə toplumun aparıcı onlardılar, passionar təbəqə onlardılar. Elita imtahanını verməyəndə bu vəziyyətlər yarandı. Yeni gəlmiş müsəlmanlar ki, onlar İslam olaraq ancaq Əməviləri görmüşdülər, onlar zaten bilmirdilər Əmirül Möminəleyhissalam kimdir. Siz faciəyə baxın. Hazret Əli (əleyhissalam) mihrabda şəhid olanda şamlıların sualı o dəyr idi ki, bu cinayəti kim etdi? Sual bu idi ki, Əli (əleyhissalam)ın onun məsciddə nə işi var? Məqər namaz qılırdı mı? Siz dəhşətli təsəvvürə götürürsüz? Məqər namaz qılırdı mı? Namaz qılırdı mı? Sualı verən toplum bir gün onun balası İmam Hüseyn (əleyhissalam) əhlibeytin ən bariz nümunələrindən birini qərar o cinayəti həyata keçitməyə hazırlığı olur. Ona görə də e, biz deyə bilərik, faktiki olaraq Aşura cinayəti ona görə baş verdi ki, toplum artıq tenəzzül etmişdi. Bəli. Və ilahi vadidən çıxmışdı. Və yer üzündə yerlə göyün bağlantısını təmin edən ilahi imamı öz missiyasını həyata keçirməli də sıfırlamaq istəyirdi. Və bu halda İmam seneley salam dedi ki: İslamın fatihi verilər. Yəni mənim kimisi, sizin kimisinə gəlib əgər qəbullasa, İslam artıq bitəcək. Fatihi veriləcək. Və buradan artıq Kərbəlanın o Allah vadisinə dəvət Qaranlıq, hər tərəf qaranlıqdı və mühüm məğzi nədir? Gün bütün qaranlıq idi. Aşura işığı xüsusi bəraqlıqla ona görə o qədər görsəndi və qiyamət gününə qədər ona görə xüsusi görsənəcək. Gün tamamilə qaranlıq idi. Allah bizə bu işıqdan bəhr eləməni nəsib etsin inşallah. Amin. Təşəkkür edirik Hazəm. İndi isə qısa fasilə ayrılırıq. Hörmətli izləyicilərimiz, məddahımızın kısa çıkışından sonra yeniden sizinle bir yerde olacağız. Haber dağrı Azadaran Hüseyin'in ya Sibar başlandı Haber dağre Azadarayan Hüseyin'ün yası başlandı Olunsun Lema eyla Hüseyin dünya sebaşlandı alır bazariden gördüm ki bazı şahsiler gavran haber aldı azadüyür açıblar nitdi gün alır bazarıdan gördüyüm ki bəzi şəxslər qara xəbər oldum nə azadüyür açıblar nitki qofda rəy məcər görmürsüz atvalı kuca küt bazarın dünyalar bağal dileği suzan, Hüseyin'in ya sıbaşlam diye از آدوران حسین یا سباشلان دیه دیه شاعر نالان ندی بیلدم بو پیغامی ...ona erzettim ey mü'min... ...bu sözler oldu ilhami... ...olur ki... ...mehmi zilhet... yani bayram akşamı... ...seher ki... Kestiler kurban Hüseyin'in ya Sibaşlandı Haberdar ey Azam

Hörmətli tamaşaçılar, siz Kərbəlanın sədasını verlişini izləyirsiniz. Qonağımız ilahiyatçı filosof Hacı İlgar İbrahimovludur. Hacı, mövzumuzun davamı olaraq vurğuladınız ki, Mədinə dövründə Mədinə dövründən sonra da islama artıq çoxlu sayda insanlar gəlməyə başladı. Bu həm fətlərlə bağlı idi, həm ərazilərin genişlənməsi ilə bağlı idi, həm İlahi hidayətin bir növ yayılması ilə bağlı idi e. ki, artıq bir çox toplumlara, xalqlara əhatə eliyirdi. Bu yeni müsəlmanlar təbii ki, vurğuladığınız kimi, o başlanğıcdan bir o qədər xəbərdar olmayada bilərdilər. E. Təbii ki, müəyyən bir toplum xəbərdar idi. Burada bir nöqtə çıxır ki, təbliğat. E. Və yeni müsəlmanlar bir növ o təbliğatın nəticəsində əqidə formalaşdırmışdılar. E. Və buna görə də tarixə nəzər salanda bir növ həm fəal, amma əksərində lal bir toplum, səssiz bir toplum görürük ki, bu da Kərbəla fəciəsinin baş verməsində çox önəmli faktorlardan biri idi. Zəhmət olmasa bu haqda qısaca. Təşəkkür edirəm suala qoyurə Peyman müəllim. Bu kifayət qədər önəmli nöqtələrə vurğulayırsınız. Baxın, Peyğəmbərimizin Məkkə dövrünün ən böyük təzahürlərindən biri saf imanlı, ictihlaslı bir passionar bir elita formalaşır. Bəli. Bunlar içlərində mənəvi hicrəti keçib, fiziki hicrəti keçidlər və Mədinəyə hicrət etdikdən sonra biz görürük ki, Ənsar və Muhacirlərin birgəliyi, birgə bir cəmdə olma, bir komyuniti olma, hər şeyi ilahi rəngi boyama, həyatın bütün müstəvisi ümmətə çevrilməyə, Yəsrib ümmətə çevrilir. İyasrib özü içinde olan o uzun müddət olan o intriqalar və bölünmə bitir Bə ki, heç bunlar gəlir bir müsəlman olaraq, bir topluma çevrilirlər. Bə bu toplumun ilahi dəyərləri var, bu toplumun aparıcı mövzuları ədalətdir. Bu toplumun aparıcı mövzuları diqqətdir, məsuliyyətlidir və bu kimi və bu kimi və Allah bərəkət verir. Bəli, bərəkət verir. O dövrlərində problemlər olur. Məsələn biz görürük Bedirdəki uğur niye? Çün hər şey yerində. Amma Uhudda qəflet və Uhud fəciəsi. Deməli bir dənə mühüm burada formula olmalı. Bu adətən yeniyetmələrla da de danışanda deyirik biz düşünmürük. Düşünmürük ki iman öz-özünə olur. Bəli. İman onlayn olması üçün, aktiv olması üçün iradə olmalı. İradə və əzm olmalı. Muraqqib olmalı, kontrol olmalı. Bəli. Olmayan kimi qəflət olur. Namaz qılmaq mühüm, amma namazı necə qılmaq? Üzuru qəlblə qılmaq. Üzuru qəlbli namaz qurbilahiə aparıb çıxardır. Bəli. Biz təsəssürlər olsun bir dünyada yaşayırıq ki, yemək yeməyi düşündürür. Niyə yemək yeyirik? Yaxud bu gün təzə trendli sağlam qidalanma. Əla. Düzdür. Gözəl səsdir. Amma sağlam qidalanma önəmli mövzudur. Bəs sağlam yaşama, sağlam mənəviyyata malik olmaq? Əgər sağlam qidalanmaq üçün bu gün təzə-təzə mövzular var, soçekdən keçirlər, molekulyar təhlil eləyirlər, bu çatmır. Xromu az imiş adamın, alüminisi çox imiş. Bunlar mühümdür. Amma psixoloji, mənəvi sağlam həyat bu kontrolsüz mümkün deyil. Bunu niyə görə dedim? Buna görə də Peygamber dövründə biz Bedr və Uhudun fərqini görürük. Peygamber dövründən sonra da toplum avtomatik imanlı toplum deyil, müsəlmandır. Amma müsəlmanların imanlı da qalmaq üçün gərək iradə edəsən. İradə etmək üçün gərək gaflet etməyəsən. İradə etmək üçün gərək həvəyə nəfsini dalınca getməyəsən. Bular nə zaman olur? Dünyaya vurğun olmayacaqsan. Quran dilin eləsə ey iman gətirənlər iman gətirir. Bəli. Tamamilə doğru. Dünyaya vurğun olmayacaqsan. Dünyaya vurğun Nuh virusu daxil olur. Munafiqlər nifaq ehli davamlı bu virusu hərəkliyirlər və ben isə qifədə ilk dəfə bu aktuallaşır. Ben isə qifədə ilk dəfə baxtallaşır. Kim olacaq? Deyilmir. Allah razı olan olsun. Axı ah, Qadir Humda deyilmişdi. Deyilmi biz kimi bundan danışırıq? Axı bu Allah hüccəti olmalıdır. Allahın dininə ilahi baxış kənara qoyulur. Vəcün dünya vurgunluğu aktuallaşır. Və dünya vurgunluğu daxil olur, yaşlısı olsun. Yahut daxil olur bizimkindən olsun, bizim tərəfdən olsun. İntriqa, intriqa baş verəndə ilahi rəng götürülür. İlahi rəng götürüləndə Əmirəl Möminin, Peyğəmbərin pak mübarək bədəninin yanında ikən o böyük tənəzzülün kökü qoyulur. Və ardını sonra görürük. O dövrdə biz diləri əvəllər məktəbi qutaranda e, bir attestat verirlərdi və e, kamillik attestatı, yəni e, bir növ bu uğurla qutardı əslər olsun. Hatı yox, attestatın özünü həmin o e, bir, növ, bir növ kamililik birnə ki bu bacardı, qutardı. Hı -hı, Və e, təəssüflər olsun ki ümmət gün imamın yanında olmadı. İlahi hüccətin yanında olmadı. Peyğəmbərin yanında olarkam qaydasında olurdu. İlahi imamın yanında olmayanda öz yetkinlik imtahanını, öz mənəvi, şuurlu yetkinlik imtahanını verə bilmədi. Və dəqiq o mərhələdə e, nifaq əhli öz işini görə bilmişdi. Bir tərəfdən bilirdilər biriləri çox e, avamlığı üzərindən şüəpara biləcəklər. Digərlərinin müəyyən mənada artıq e, bir qədər dünya vurgunluğunun başlanma faktorlarından istifadə edəcəklər. Digərlərinin birinin başqa dərdin tapacaqlar, onun başqa dərdin tapacaqlar və bu işlədi. Bu işlədi. Bu işliyincə bülşli incə. O elitanın e, bəraq nümayəndələri nəy nadidilər? Afsayd vəziyyətə düşdülər. Kənarda, hə, kənarda qaldılar. Yəni o mərhələdə əbazərlər kənarda qalırlar. Səmimi inancıllar kənarda qalırlar. Və e, çox ağrılı və dəhşətli budur ki, həmin insanlar ki, zamanında deyirdilər ki, Bilalın azanı xoşumuza gəlmir. Diktsiyası var pasifi. Amma onlara lazım olanda Bilalə dedilər: "Sən bir azan ver." Bilal lazım deyil onlara. Bilal faydalı deyil indi ona görə və ve Bilal vermir. O azanı peyğəmbər deyərkən vermişdi. O dua etsə də çün ilahi niyyət yoxdur, vermir. Sonra ona xəbər gəlib çatır ki, Hz. Zəhra salamullah aleyha azanı eşitmək istəyir. Onda verir. Yəni Bilal faktiki olaraq öz İslam toplumunun elitasının aparıcı şəxslərindən biri kimi öz missiyasını rolu oynayır və biz belə misallar çəkə bilərik və belə bir vaxtda fətlər irəli getmələr ki, hamsı imamın, əmirəl-möminin xeyr duası ilə baş verir. Bu dövrlər, bu şəraitdə, bu vəziyyətdə iki dənə böyük nəhəng imperatorluq, Rum və İranın o məngənəsində olan bir toplum Artıq bir tərəfdən də çoxalmağa başlayır. Çoxaldıqca, kəmiyyət artdıqca dinin ruhu udulur. Bəli. Dinin ruhu sanki bu müasir dövrdə yenə problemi yaşanır. Biz insan təblosunun şəklini çəkməliyik. Biz keçmişik fırça düzəltməyə, fırça ilə başımız qarışıb insan təblosu çəkmə yaddan çıxıb. Bu müasir dünya güya insan çündü Amma insandan başqa hər şey üçündür. Güya bu inkişaf, güya bu irəlləmə, güpütün bu mövzular hamısı insan üçündür. Amma insan qəlib dalana dərənib, təəssüf ki. Və o dövrdə də təəssüflər olsun ki, bu vəziyyət yaşanır ki, faktiki unudulur. Müslüman olmaq nə üçündür? İmana gəlmək nə üçündür? İslama gəlmək nə üçündür? Əhləbeytə sevgi nədir? Əhləbeyt kimdir? Və günün imamı kimdir? Günün ilahi hüccəti kimdir? Dinin ruhu yox. Dinin zahiri aksessuvarları o toplumda başlanır yayılmağa. Və o olduğu zaman, dediyimiz kimi bir hadisdə Əmirəlmöün Ələleyhəssalam şəhid olanda deyilər, "Biyam namaz qılırdı." yem namaz qılırdı və bu inqıraf edir o qədər irəli gedir bu proses ki artıq dövrün imamı qətli edilən zaman artıq qeyd etdiyiniz kimi faal bu cinayəti edənlərin yanında lal şeytanlar faal və lal şeytanların ittifaqının nəticəsində əziz imam Musa Sədrin bu buyruşudur Aşura haqqında o furac cinayeti faal ve lal şeytanların ittifaqının neticesinde bir gəliyin neticesinde baş verdi. Yəni əgər lal şeytanların sükutu olmasaydı, o fal o faal cinayət etmək istəyən şeytanların gücü yetməzdi. Onların o lal şeytanların sükutu imkan verdi o cinayət baş verdi. Və faktiki olaraq faktiki olaraq Nəhayət bu baş verir. Klassik bir cümlə var burada. Və o rəfa burada xüsusi qeyd edilir aşırım. Əgər ümmət ümmət olmaqlıqdan çıxarsa, imam qətli qaha gedər. Bəli. Çün İslam toplumu ümmət olmaqlıqdan çıxdı Əba Əbdullah öz yor ensari idi. Öz əzizləri ilə, öz Ələkbəri ilə, öz Ələsxəri ilə, öz qolları qırılmış əbəlfezi ilə qətilqaha getməli olur. Qətilqaha getməli olur ki, o başqa alternativ yoxdur. Bir tərəfdən qarşıdakı bir düşmən heç bir oyun qaydası tanımır. İmam deyir ki, biz gedək öz işimizi görək dirlər yox biz yerlə göyün bağlantısını təmin edəcək ilahi mərkəzin mövcudluğuna imkan verməyəcək. Sən gələcəksən, beyyət edəcəksən. Yoxsa imama mane olmasaydılar, imam öncəki dövrdə olduğu kimi özünün siyasətini davam edərdi. Dirlər biz o ilahi mərkəzin mövcudluğuna imkan verməyəcəyik. O zaman İmam senaleyküm var ki mənim kimisə sənin kimisə beyyət etməsi İslamın fəatihəsi verilməz deməkdir. Və mən ilahi imam kimi ki missiyası yerlə göyün bağlantısıdır, mən bunu edə bilmərəm və bu mümkünsüz bir işdir və əgər bu yolda şəhidliyi qəbul etməliyiksə eyvallah. Qılıncılar bizi qəbul etsin. Ona görə də faktiki olaraq, faktiki olaraq biz xüsusi burdan nöqtələrdən burubdur ki, Həzrət İmam Hüseyn əleyhissalam, a bu biraz e, çılğın idi, İmam Həsən əleyhissalam elə dəyər idi, sülhə meylli deyir. Mövzu bu deyil. İmam Həsən əleyhissalamın dövründə ilahi mərkəz olaraq ən azı məhdud şəraitdə də belə olsa yerlə göyün bağlanışını təmin etmək, misiya həyata keçirmək olur. İmam Hüseyn əleyhissalamın dövründə lənətli Muaviyənin dövründən fərqli olaraq, yəni birinci mərhələsində mane olunmur. Amma lənətli Muaviyədən sonra Lənətlik Yeziid artıq bu ideyə düşür ki, yer üzündə ilahi imam adına, yerlə göyün bağlantısını təmin edəcək adına bir ilahi hüccət olmamalıdır və biz bunu sıfırlayacağıq və gəlibələbənə beyyyət də edəcək. Hı. Və bu zaman bu zaman varlıq aləmində yarımçıq qalmış bir dramatik had sənin həzrət İbrahim əleyhissalamın dövründə ki, orada hazırdır qurban verə, amma o qurbanın həyata keçməsinin ehtiyacı qalmır. Burada həzrət İmam Hüseyn əleyhissalam artıq varlıq aləminin qiyamət gününə qədər sığortalanması üçün İslamın diri olaraq əbədiyyətə qədər qalması üçün özünün və bütün yarı ənsarının və gül balalarının bütün hər şeyini nəyini var? Gəlir fəda edir. Bu vaxt da bir də nə mən e, xüsusi vurğu etmək istərdim ki İslam haqqında bəzən deyirlər İslam nədir? Biz müasir dövrə gəlib çatmışıq da ki bu günləri təqdimat dövrüdür. Bəli. Təqdimat dövrüdür. İslam nədir? E, maraqlı bir ibarə ilə İslam nədiri çatdırırlar ki İslam 4 sütun üzərindədir. Beyset qədir Aşura Zühur. Bəli. Beyset, yəni İslam yarandı peyğəmbərin ilahi elçi olaraq göndərilməsi ki İslam dünyaya gəldi. Bəli. Qədir Yani peygamberden sonra din bitmiyor. Dinin misyası yerle göğün bağlantısını birleştirme misyasını imamlar devam edilir. Ve din kemala çatır. İslam kemala çatır. İmamsız İslam kemalsız bu Kur'an değil. Mümkün de değil. Ve mümkün de olmur. Ve beğenilmir de. Nimetler de tamamlanmır da. Ve <laughs> aşura İslamın əgər bəisəd İslamın yaranışını, qədirxum İslamın kamalını, Aşura isə İslamın qalmağlığını sığortalayır. Odur peyğəmbərimiz buyurur ki: "Seyyid məndəndir və məndü Hüseynəndənəm." Yaxşı Hüseyn məndəndir, babasıdır da bu cür başa düşülərdi. Mən Hüseynəndənəm, yəni biz bir nuruq, bir missiyamız var. Əgər mən İslamı gətirdim, Hüsein İslamı qiyamət gününə qədər qanı ilə bəqalığını, davamlılığını təmin etdi. Və 4-cü zuhur. Yəni İslam bütün potensiallar bir gün üzə çıxacaq və əməli halda yaşanacaq. Beləliklə biz deyə bilərik, faktiki olaraq Aşura İslamın 4 sütunundan biridir. Beysət İslam yarandı. Təhdir xum İslam kamala çatdı. Aşura İslam qiyamət gününə qədər İmam Hüseyn əleyhissaləmin pak qanı ilə, şəhidlik qanı ilə sığortalandı. Diri olacaq həmişə və zühur bir gün beşər gələcək yetkinlik mərhələsinə. Və bir gün yer üzündə həqiqi varislər gələcək. Allah'ın nümayəndələri, xəlifətullahlar gələcək və mövzu tam başqa bir səviyyədə davam edəcək və İslamın son nöqtəsi onda qoyulacaq inşallah. Bu mənada Aşura dünəndən başlanıb, Bəysəddən, Qədrdən baxıb, amma Aşurada bitmir. Hər şey davam edir və hər şey irəlidədir inşallah. İnşallah. Hacı, verilişimizin sonuna çatırıq. Sonda qısa bir sual təqdim etmək istəyirəm. Buyurun. Nə qədər ki bəşər cəmiyyəti mövcuddur, nə qədər ki qiyamət baş verməyib, Kərbəlada ki savaş hələ də davam eləyir və eləyəcəyidə. Hələ də döyüşlər gedir. Hələ də hakla batil yenə yəni də üz-üzədir. Zuhuru Kərbəla hadisəsinin nəticəsi olaraq görə bilərikmi? Yəni Əşuranın tənntənəsi kimi qəbul edə bilərikmi İmam Zaman ağamızın zövrunu? Sülh verəcəyəm. Baxın çox incə bir mətləbə toxundunuz. Aşura davam edir. Əvəllə hər birimizin içimizdə Aşura var. Aql bir tərəfdə, həvəi nəfs bir tərəfdə. Mütaali mənəvi ruhiyyə bir tərəfdən, qarın qulluluğu, libidolar Tərəfdən. Təvəcq, dəqqət, bir tərəfdən. Təvəccüd, diqqət bir tərəfdən, qəflət bir tərəfdən. İçimizdə bir dənə aşura mərkəzi var. Və hər gün biz əgər təvəccüd ilə, diqqət ilə süy Hazreti Zeynəb-lərin salamualeykumların üzügüdür içimizdə. Hər vaxt ki biz qəflət eliyirik içimizdə biri ələs xərləri qətli yetirir. Və bucur hər ailə bidən ağşura məri kəsi. Ailə. Ailədə Allah bəyənən ovqat olur, yəni ağşura təntənəsi yaşanır. Alə Allahələməsun. Namazdan uzaq, Qurandan uzaq olur. O zaman şeytan vağzına daxil olur. O cürdə toplumlar, o cürdə bəşəriyyət və biz bütün və sözsüz biz deyə bilərik ki, o sığortalanmış. İslam özünün potensialını ki, başlanmışdı Həzrət Rəsulullah sallallahu əleyhi və səlləmdən. Kamala çatmışdı qədri-xumla və aşurada sığortalanmışdı qiamət gününə qədər özünün bütün potensialını inşallah zuhurda bizə çıxarılacaq və xoş olsun bunu anlayanların halına Allahdan istəyirik bizə bu əyyamın içində həqiqi azadar olmağı, iradəvi azadar olmağı, şuurlu azadar olmağı, nəsiz biləsən bir də ədəm mühüm nöqtə. Bəzən deyirlər İslam elə ancaq kədərlənmədi, yo Qədir ruhumda dinimiz deyir iradəvi sevinç, o şurada deyir iradəvi kədər. İdecəysən iradəvi edəcəksən. Sevincün də iradəvi olacaq. Kədərin də iradəvi olacaq. İslam deyir nə edirsənin niyyəsinə bax. Niyyəsinə baxan vaxtı insan əslində gəlir özünü tapır. Allah bizə bu əyyamın içində Səhn varı olmağa nəsibələsün, ah. ruhyələrimiz yenilənsin ah. inşallah. Əziz tamaşaçılarımız, bugünkü verilişimiz sona çatır. Kərbəla elə bir hadisədir ki, haqqında nəinki saatlarla, hətta günlərlə, aylarla və illərlə də danışmaq olar. Çünki Kərbəlanın mənəvi dərinliyi hər bir insanın daxilində yaşayan bir fitrətdir. İndi isə verilişimizi məddahımızın çıxışı ilə sonlandırırıq. Növbəti görüşlərdəyik. <Sessizlik> nəyin avah, ay nəyin avah. Kərbəla ay Kərbəla. Nəyin که شفا کربلا آی کربلا تربت خاکی شفا کربلا آی کربلا کاروان در دگم گرگ اندوه آلم سند شفا شهری یار زل خیمه خیمگاه ایزتین کلدی تا اتسین علم باشلاسین شوری نوا کربلا آی کربلا ن نوا کربلا آی کربلا تربت خاک شفا کربلا آی کربلا کربلا آی کربلا ای دیار ایزتی Her zemini Çok sözüm ki gel bir de Senden artar muhnetim Kamşar iki Zeynep'im هم شری که نهزتیم آقلی یار صبح مسا کربلا آی کربلا کربلا آی کربلا سنده ای دشده علم اکبریم کار

Allah'ım üstte susuz, azgarım kana batar. titrar arşe kebri ya Kerbela ay Kerbela Kerbela ay Kerbela ne inaba ey ne inaba کربلا آی کربلا تربت خاک شفا کربلا آی کربلا کربلا آی کربلا